Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Bugünün ən vacib siyasi xəbərlərini diqqətinizə çatdırırıq. Studiyada mən Elçin Rəhimzadə. Sabiq baş nazirin sabiq müavini Əli Həsənovun kürəkəni, keçən ilin avqustunda ağır yol qəzası törədən Nail Allahverdiyevin atası ölkədən getdi. Baş nazirin müavini Əli Həsənovun ötən ilin avqustunda Bakıda ağır yol qəzası törədən nəvəsi Nail Elvanoğlu Allahverdiyevlə bağlı yeni faktlar üzə çıxıb. Hazırda həbsdə olan Nail Allahverdiyevin atası, iş adamı Əli Həsənovun kürəkəni Elman Allahverdiyev Azərbaycandan gedib. Hazırda Almaniyada yaşayan Elman Allahverdiyevin ailəsindən küsülü qaldığı iddia olunur. Onun 2017-ci il avqustun 3-də paytaxtın Nərmanov rayonu ərazisində oğlu Nail Allahverdiyevə məxsus Mercedes Galenwagen markalı avtomobillə 2 nəfərin ölümü və 2 nəfərin müxtəlif dərəcəli bədən xəsarətləri alması ilə nəticələnən ağır yol nəqliyyat hadisəsindən az sonra Azərbaycanı tərk etdiyi deyilir. Məhkəmə polis polkovnikini azadlığa buraxdı. Daxili İşlər Nazirliyi su nəqliyyatında polis idarəsi Ələt Portunun sabiq rəisi polis polkovniki Fərhad Məmmədxanovun cinayət işi üzrə məhkəmə prosesi başa çatıb. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Samir Əliyevin sədrliyi ilə baş tutan prosesdə hökm oxunub. Fərhad Məmmədxanov 2 il sınaq müddəti ilə şərti cəza verilib. O, məhkəmə zalından azadlığa buraxılıb. Keçək Real Partiyasının üzvlərinin həbsi ilə bağlı olan xəbərimizə. Müxalifət liderləri Real Partiyasının fəallarının həbsini pisləyib. Müxalifət partiyalarının liderləri real fəallarının həbsini pisləyib. Demokratik Qüvvələrin Milli Şurasının sədri Cəmil Həsənli, realın məclis üzvü Azər Qasımlının həbsini insan hüquqları sahəsində dəhşətli vəziyyətin göstəricisi adlandırıb. O, Qasımlının polisə tabi olmamaqda ittiham olunmasını əsassız adlandırıb. Müsavat başçısı Arif Hacılı da Respublika günündə küçə yürüşündə iştirak edən fəalların həbsini Azərbaycan Xalq Cümhuriyyəti dəyərlərinə hörmətsizliyi adlandırıb. Azərbaycan Xalq Cəbhəsi Partiyasının lideri Əli Kərimli hakimiyyəti ölkədə məzarlıq səssizliyi yaratmaq cəhdində ittiham edib. Növbəti xəbərimiz də məhkəmə ilə bağlıdır. Məhkəmə keçmiş Milli Təhlükəsizlik Naziri Eldar Mahmudovla bağlı qərarını verdi. Ləğv edilmiş Milli Təhlükəsizlik Nazirliyinin əməkdaşları tərəfindən şərlənərək 21 ay həbsdə saxlanılan və sonradan bəraət alan Mətləb Mustafayevin sabiq nazir, ehtiyatda olan general polkovnik Eldar Mahmudov, MT-nin hərbi tibb idarəsinin rəisi, ixtisasca stomatoloq olan general mayor Məzahir Yaqubov və MT-nin baş istintaq idarəsinin müstəntiqi olmuş Elşən Murtuzova qarşı mülki qaydada iddiası üzrə məhkəmə prosesi keçirilib. Bugün Nəsimi rayon məhkəməsində hakim Emin Mehdiyevin sədrliyi ilə baş tutan prosesdə ləğv edilmiş Milli Təhlükəsizlik Nazirliyinin antiterror mərkəzinin əməkdaşları tərəfindən həbs edilən və qanunsuz olaraq 21 ay həbsdə saxlanan Mətləb Mustafayevin iddiası üzrə dinləmə olub. Hakim bildirib ki, Mətləb Mustafayevin imzası ilə Nəsimi rayon məhkəməsinə 3 iddia ərizəsi daxil olub. Eldar Mahmudov və Məzahir Yaqubova qarşı iddia ərizələri ayrı-ayrı icraatda hakim Emin Mehdiyevin icraatına, Elşən Murtuzovla bağlı iddia ərizəsi isə Rəşid Səmədovun icraatına verilib. Hakim bildirib ki, hər üç şikayətin mahiyyəti eynidir. Bu səbəbdən həmin işlərə ayrı-ayrı icraatlarda baxıla bilməz. Və son xəbəri diqqətinizə çatdırırıq. Paşinyan Azərbaycanla danışıqlara hazırlaşır. Ermənistan Xarici İşlər Naziri Zoqrab Mnatsakanyan, İlham Əliyev Nikol Paşinyan görüşünün keçirilmə ehtimalından danışıb. Armeniya kanalına danışan nazir görüşün yaxın həftələr ərzində baş tuta biləcəyini deyib. Mən bu prosesdə rol oynayan bir sıra rəsmi şəxslərlə telefon danışığı aparmışam. Bu ünsiyyət davam edəcək. Birbaşa danışıqlar lazım olan məqama çatan zaman olacaq. Mən yaxın aylardan yox, həftələrdən danışıram. Mnatsakanyan Naxçıvan istiqamətində Azərbaycan ordusunun mövqelərini irəli çəkməsinə də toxunub. Onun sözlərinə görə sülh danışıqlarına mane olacaq istənilən addım qəbul edilməzdir. Bugünə çatdıracaqlarımız bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.